qarşıdan orucluq ayı gəlir. Müsəlman inancına görə Quran-ı Kərimin nazil olması məhz bu aya təsadüf edib. Bütün dünya müsəlmanları üçün orucluq ayı rəhmət ayıdır, bərəkət ayıdır. Bismillahirrahmanirrahim. İnşallah bizim ölkəmizdə Şamaxı rəsadxanasının verdiyi məlumata görə bizim üfüqümüzə uyğun olaraq mübarək Ramazan ayı iyun ayının 7-sinə biri təsadüf eləyir və bu münasibətlə mən bütün dünya müsəlmanlarını, xüsusən ölkəmizdəki müsəlman qardaşlarımızı və bacılarımızı, bütün xalqımızı mübarək Ramazan ayının gəlişi münasibəti ilə ürəkdən təbrik eləyirəm. İslam dininə görə Məhəmməd Peyğəmbər buyurub ki, Ramazan hilalı görüldükdə orucluq ayı başlayır. Ayın göründüyü andan etibarən dinimizin vacib əməllərindən sayılan orucluq ibadəti başlayacaq. Həmin gündən etibarən hər axşam müsəlmanlar Təravih namazı qılırlar ki, Ramazan ayı üçün xüsusi olan bu namaz Ramazan ayı bitənə qədər, yəni iyulun 6-sına qədər qılınmağa davam edir. Bu ayda ən böyük savab valideynlərin xeyir duasını almaq, dünyasını dəyişənlərin ruhlarını yad etmək, elm və fəzilət sahiblərinə ehtiram göstərmək, insanlar arasında ünsiyyət, dostluq və qarşılıqlı hörməti təbliğ etməkdir. Oruç sözünün termin olaraq mənası nəfsi saxlamaqdır. Yəni yemədən, içmədən, hər cür nəfsani arzulardan Rəbbimiz bizi imtihan olaraq sınayır ki, bir ay ərzində mənim məndəm səhər o baş vaxtından buna imsak deyirik, iftar vaxtına qədər, yəni günün batdığı vaxta qədər bu kimi şeylərdən özünü yaratdığım qulum saxlaya bilirmi? Odur ki, Allah Taala Ramazan ayının şənlə layiq şəkildə bu borcu verməyi cümlə ümmətə və müsəlman qardaşlarımıza, bacılarımıza nəsib eləsin. Oruç tutanların orucunun qəbul olunması diləyi ilə Səbuhi Rəhimov, Təbriz Zəkəriyyə Bəyli, Şəki.